Çıx. 90 saniyə vaxt var. Yerdən demirik, Rüfət eşitməsin. Rüfət. Ay Rüfət. Rüfət. Hə. Deməli əllərimiz arxada. Əllərimiz arxada. Yox, burada əyləşirik. Bax burada. Ay so, əla. Qışqırmaq çox olmaz. Bir sözü iki dəfə deyirik. Məsələn, deyirik ki, məsələn, bal qabaq. Bal qabaq iki dəfə deyirik. Tapdı, tapdı. Hər söz iki dəfə deyilir. Hazırıq. Diqqət. Vaxt getdi. Ara açıldı bu ağa. Zərzəli. Bir dəqiqə, bir dəqiqə. Bilirsən nəsə. Sənin də əllərini bağlamaq lazımdır. Zərzəmi. Düzdür, iki dəfə dedik. Getdik, gəl. Xanım. Yox, tapmadı. Sabın. Səslə deyin. Ucdan tutma. Ucdan tutma. Tapıldı. Səslə deyin, söz verilsin. Barama qurdu. Badan bura. Bir də barama qurdu. Hərəkət nə olar? Stop. Gəldik, Ceyhun. Masmavi, masmavi. Bilmədi. Masmavi. Yox, yox, qəbul iki dəfə dedi. İki dəfə dedi sözü. Tünd, qırmızı. Gül kimi. Tünd, qırmızı. Bilmədi. Ağıllı, kamallı. Əllə ulaş. Yox, yox, yox. Ağıllı, kamallı. Bilmədi. Ceyhun. Ağıl, kamal. Bildi də. Qeyri-adi. Yesdə qayın. Qeyri-adi. Bilmədi. Dost tanış. Dost tanış. 9-un yarısı. Çömü köstərmir də? Dəvək. Qaşaqaç. Qaçaqaç. Stop. Qaqaş. Qaqaş yox deyil. Qaqaş gəlir də, bazarı gidir. Ayağımla göstərə bilərəm. Yox, yox, yox. Attım, ba, attım. Azər məlum. Yox, göstərmirik. Attım, ba, attım. Attım. Bilmədi, yox, sözə demədi. Buyur. Tünd, qırmızı. Gül kimisən? Hay Allah. Vaxt azalır. Tünd, qırmızı. Vaxt tamamdır, təşəkkürlər.